bağlı bir qısa məlumat verim. Bizim e, başlanğıcını fizu adadım. Pesan. Nəzərə də suvar <laughs> xilçin ədəbiyyatı körkünün. Əgər belə deyə bilmirəm. Əsirlə rahnam tu naxşa məlum kərdən. neyin zamanı da bu arada şeyde komukam hem inja salatayım hem inja kendi kitap bizim əlaqələr çox şaxalıdır. İqtisadi, ticarət, nəqliyyat, logistik, enerji sahələrində bizim Uğurla əməkdaşlığımız var. Və bu günlərdə biz xüsusilə nəqliyyat sahəsinə bizim vaxtımızın böyük hissəsini həsr edəcəyik. Bu sahədə bizim Uğurla əməkdaşlığımız mövcuddur. Nəqliyyat daşımaları artmaqdadır deyə bilərəm ki bu ilin 8 ayında iki tərəfli yük daşımalar 41% artmışdır. Tranzit daşımaların həcmi 47% artmışdır. Ölkələrimiz arasında keçən Şimal-Cənub nəqliyyat təhlilində daşımaların həcmi 57% artmışdır isə səhablər ikinəqlə nəqliyyat sektorunda daha böyük potensial var. Xüsusilə nəzərə alınsa ki, kimi 20-ci ilin faizində Azərbaycan 44 günlük mübarizədə möhtəşəm qələbəsindən sonra regionda yeni vəziyyət yaranmışdır və bu cümlədən nəqliyyat lojistik sektorunda geniş imkanlar açılmışdır. Halbuki, dəyətləyən Azərbaycan prezidentinin ə, siyasətinin əsas məqsədi işğaldan azad olunmuş ərazilərin bərpası, bu ərazilərin potensialından daha səmərəli istifadəsidir və bu ərazilərdə geniş miqyaslı proqramlar yerinə yetirilir. İç növbədə nəqliyyat infrastrukturu bərpa olunur, yeni nəqliyyat infrastrukturu yaradılır. Bu səbəbdən mən Horadizdən ə, Ağbənd qəsəbəsinə qədər çəkilən xüsusi avtomatik yolunu qeyd etmək istəyirəm, həmçinin dəmir yolu infrastrukturunun bərpasına vurğulamaq istəyirəm. Ə, bu baxımdan ə, bu işlərin böyük hissəsini gördüyüm nəzərə alaraq bölgenin tranzit imkanlarını daha səmərəl istifadə etmək, Naxtəvan Muxtar Respublikası ilə gediş-gəlişinin və yüklərin daşınmasının daha da asanlaşması məqsədilə İran İslam Respublikası ilə razılıqma əldə olunub ki, bu yolun davamı tikiləcək körpü vasitəsilə İran-Çlanqüs qarəsindən keçməklə Naxtəvan Muxtar Respublikasına yeni bir ikinci körpü tikməklə birləşdirməsi. Bizim nümayəndə heyətlərimiz böyük həcmdə iş gördürlər. Keçmiş müddətdə artıq qarşılıqlı razılaşmalar əldə olunub, körpünün layihəsi hazırlanıb. Eyni zamanda Araz çayının məğarası e, dəyişmişdi. Bu təbii təsirlər nəticəsində baş verilmişdi həm də baxımsızlıqdan çünki sahil Azərbaycanın uzun müddət nəzarətində deyildi. Gündəmdə e, Araz çayının sahilinin bərpası, çayın əvvəlki məğarası qaytarılması Ee, en iyi zamanda sehretten keçi için e gömri seyahat infrastrukturunun da yaradılması nezarda tutulur. En iyi evet. e zamanda büyük hacimde transit yüklere hizmet edecektir. Evet. Bu yol... həm e, İran İslam Respublikası, həm Azərbaycan, həm də regionda yerləşən digər ölkələr üçün faydalı və çox səmərəli olacaq. E, Şərqi Zəngəzur iqtisadi rayonunun inkişafı üçün çox zəruri bir infrastrukturdur. Biz hesab edirik ki, bu layihələr əsasında Şərqi Zəngəzur iqtisadi rayonu e, regionda bir önəmli lojistik mərkəzinə çevriləcəkdir. Nəzər almalıyıq ki, biz İran İslam Respublikası ilə tərəfdaşlarımızla, həmçinin ə, bu yola təxminən paralel dəmir yolun tikintisinə nəzərdə tuturuq. Və avtomobil körpüsünə paralel, ona maksimal yaxın dəmir yolu körpüsü inşa olunacaq. Hesab edirik və razılaşdıq ki, avtomobil körpüsünün tikintisini, sahil bəhkət bəkmə işlərinin başa çatdırılmasını və gömrük sərhəd infrastrukturunun tikintisini 1 il ərzində başa çatdırmalı. Mə جه من کنم از اینجا حلاای اینکه بیشتر این ما آمدیم 13 در کباب یه جایی گذاشتون است که خودشون برامو